Nazir Azad Rəhimovun səhhətinə bağlı bir müddət öncə xəbərlər yayılmışdı. Biz də o xəbəri işıqlandırdıq. Təbii ki, əlaqədə saxladıq. Yəni, səhhət məsələsi idmandan da önəmlidir. Ümumiyyətlə, necə durumu belə xəbərlər sizdən alaq? Durumu cənab Nazirin, mən tam səmimi isə deyim ki, şəxsən mən Azad mənim üçün çox darıxıram. Çox darıxıram. Yəni, etiraf eləməliyəm bunu. Çünki ən azından, mehman, siz bilirsiniz ki, Azad müəllim mənim üçün birinci növbədə mənim nazirimdir, ikinci növbədə mənim üçün çox dəyərli bir insandır. Məsləhət aldığım mənəvi baxımdan mənə həmişə məsləhətlərini verən, həyatda dərs aldığım bir insandır. Və istər 2 fevral Gənclər günü olsun, istər 5 mart bədən tərbiyəsi və idman günü olsun, yəni Azad müəllimin yeri çox görünür. Müalicəsi davam edir və inşallah çox inanıram ki, qısa zamanda qayıdacaq. Çünki nə qədər məsləhət alsan da, nə qədər, məsələn, WhatsApp-dan sualları göndərsən də, nə qədər yəni, təbii ki, özünün nəzarəti altındadır, istər nazir müavinlər olsun, istərsə də mən olum, yəni şöbə müdürləri olsun, hər bir məqam onunla xüsusi olaraq biz məsləhətləşirik, hər bir suala cavab verir, yəni ola bilər ki, saat fərqinə görə o an cavab verməsin, amma bəzən özüm də təəccüblənirəm ki, yəni saat fərqi ilə əslində o hələ bir neçə saat sonra buna cavab verməlidir, o dəqiqə cavab verir, hər şeyi nəzarətdə saxlayır, amma özü bir başqadır, özünün burada olmağı, canlı-canlı ondan ünsiyyətə girmək, ondan məsləhətlər almaq. Danışırıq, şükürlər olsun, vəziyyət yaxşıya doğru gedir və inşallah ki, qısa zamanda ümid edirik və inanırıq. Mən ümid edənlərdən deyiləm, ümid zəif bir sözdür mənim üçün, mən inananlardanım. İnanıram ki, cənab nazir işinin başına qayıdacaq.